Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün biz sizə Xırdalan şəhərinin tam mərkəzində, Heydər Parkının qarşısında yeni tikili 17 mərtəbəli binanın 7-ci mərtəbəsində ümumi sahəsi 88 kvadrat olan qanuni iki otaqlı mənzilin çəkilişinə gəlmişik. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq fasiləsiz 24 saat mühafizə. İki lifti var. Ən əsası sənəd kupçadır. Mənzil tam əşyalı formada satılır və hal-hazırda mənzil kirayədədir. Burada qonaq otağı, qonaq otağının qarşı tərəfində mənzilimizin balkonudur. Kombi sistemi var. Mənzilimizin koridorudur, geniş koridoru var. Görürsünüz, belə bir geniş koridoru var. Sanitar qovşaqdır, ayrı-ayrıdır. Bir neçə ilin təmiridir, şəxsi təmirdir. Burada yerləşir hamam otağı, aksesuarlar quraşdırılıb hazırdır. Burada yerləşir mənzilin mətbəxi. Mətbəxdə görən hər bir əşya qalacaq. Mətbəxdən də balkona çıxışdır. Bu isə mənzilimizin yataq otağıdır. Orijinal iki otaqdır. Satış qiyməti açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.